yazıb ki Allah Muhammed ya Əli deyir sənin başın xarabdır şirətirsən belə bir komment yazıbdır. Necə Allah təala Qurani-Kərimdə deyir ki məni çağırın mənə dəylin. Sən Allahi də çağırsan, peyğəmbəri də çağırsan, imamı da çağırsan. Yəni sən Allahla, peyğəmbəri, imamı eyni tutursan, bir tutursan. Bu Allahı şirək qoşmaqdır. Əgər bu cümlə Allahı şirək qoşmaq deyilsə, onda yer üzündə şirk yoxdur, Allahı şirək qoşmaq yoxdur. Allahı çağır da, tək Allahı çağırmaq sizə bu qədər ağır gəlir? Yəni sən çağırdıqların, Muhammed peyğəmbər, İmaməli sağ olan da onlar Allah'a çağırdılar, yalandır. Allahla yanaşı kimlərinsə ölmüş insanlara çağırmırdılar. Quranda da atalar deyir, məni çağırın, mənə də ol elyin. Ya Allah deyin. Bu qədər çətin deyil, nəfsə vağır gəlməsə. Yəni Allahla yanaşı ölmüş insanlara çağırmaq, çünki Allahdan qeyrə çağırdıqlarına səni eşitmirlər, səni görmürlər. Yəni bu cümləni demək Allaha şərik qoşmaqdır, Allah ortaq qoşmaqdır, ən böyük günahdır.